Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Hər birinə və burada oturan bütün icra başçıları ki, mən təyin eləmişim hamısını. Mən bir Azərbaycan vətəndaşı kimi üzümü birbaşa dövlətə tuturam. Özüm bütün dövlət qurumlarına, bütün aidiyyəti qurumlara müraciət edirəm. Özüm ikinci qrup əlidəm. Yəni, xəstəliklə bağlı mən hal-hazırda bu aldığım bu 55 manat pensiya dərmanıma getmir. Yeməyimə getmir, içməyimə getmir. 55 manat pensiya alır, onun 38 manat alimentə tutulur. 17 manatın yaşamaq olarmı? Yaşamaq olarmı? Dəfələrlə Əmək və Əhaliyyə Sosial Müdafiə Nazirliyinə getsəm, Nazirlər Kabinetinə getsəm, Prezident Aparatına getsəm, bütün adəti qurumlara qəbula getsəm, buraxmırlar. Çobud danışırlar, pis rəftar edirlər vətəndaşlarla. Gör vətəndaşları bu hansı həddə çatdırıblar ki, hansı həddə çatdırıblar ki, təcavüzə məruz qalır. Cavan-cavan gəlinlər, cavan-cavan Qarabağ əlləri özlərinə intihar edirlər. Cavan-cavan kasıb ailələr özlərinə intihar edirlər. Ev yox, eşik yox, şərait yox. Hara çıxıb gedəm. Birbaşa üz tuturum, hörmətli Azərbaycan birinci xanımı, cənab prezident, bu işlərlə maraqlanın, baxın, görün, hər şeyə göz yummayın. Hər şeyə göz yummayın. Biz, mən Azərbaycan vətəndaşıyam, devlət vətəndaşlarına belə mi qayğı göstərir, cənab prezident? Hörmətli Azərbaycan birinci xanımı, xəstə insanım. Mənim maddi imkanım yoxdur ki, deyim, dövlət sosial müdafiə fondundan qəbula düşün. Heydər Əliyev fondundan qəbula düşün. Bizim elə bir valideynimiz oldu ki, ulu öndərdən şəkili olub. Böyrü belə, 92-ci ildə Şəkiyə gələndə. Bugünkü gündə mənə kimi insanlar acınacaqlı vəziyyətlərlə yaşayır, cənab prezident. Bunu anlamaq çətin bir məsələdir. Hörmətli Azərbaycan birinci xanımı, sizə üz tuturum. Bu 55 manat pensiyalarla bağlı, xəstə olanlarla bağlı qanun çıxardım, qərar çıxardım. Öz başlanıq bu Azərbaycanda olmasın. Vallahi ki, hansı məmurun yanına gedəcəksə, adamla elə bir tərəzidə rəftar edirlər ki, kobud şəkildə biz, elə bir biz bu ölkə vətəndaşı deyilik. Qabaqdan çəkişlər gəlir. Vətəndaşlarla elə bir rəftar edirlər ki, yəni zorla milləti əyəqə qaldırırlar. Kütləvi ixtişaş yaraq bağ istəyirlər. Eləməyin belə şeyləri, xahiş edirəm. Üç tuturum bütün adəti qurumlara. Cavan-cavan gənclərimiz, Milli Məclisdə, Nazirlər Kabinetində, Əmək və Əhaliyyə Sosial Müdafiəsi Nazirində özləri intihara çəkirlər. Mən ucu bezmişəm bu həyatdan. Mən də ucu bezmişəm bu həyatdan. Yaşaya bilmirəm, dolana bilmirəm. Ən görə çıxış yolu intiharadadır. İntiharadadır. Yaşayış yoxdur, dolanış yoxdur. 17 manatla ailəmi saxlamaq olar. 17 manatla dolanmaq olar. Dərmanım var, yeməyim var, içmək var. Yaşayış yerimiz yoxdur. Neynəmək olar? Milli Məclisə yığılıblar. Öz baxış, gündə bir dənə qanunsuz hərəkətlər çıxardırlar. Gündə bir dənə qeyri-qanunsuz qanunlar çıxardırlar. Hansı bir vətəndaş yəsək? Biz də bu ölkənin vətəndaşı yox. Millətə belə qanun durmaq lazım deyilir. Allah bunun axırı yaxşı getməyəcək. Bugün millət təmizdir bu cəmaat bura yığılıb. Xəstə insanlar 55 man pensiyalı, laf olsun 60 man, 70 man, ondan neydə mə olar? Dolanışıq çox zəifdir. Bezmişəm bu həyat. Baş alıb çıxıb getmək istəyirəm bu Azərbaycan vətəndaşlığından. İmtina edirəm. Vallahi ki, imtina edirəm. İstəyirəm birbaşa gəyib, abiş səfirliyin qabağında benzin töküb özümü yandırım, intihara çəkim. Bizə yaraşar mı cənab prezident, hörmətli Azərbaycan adımcadan? Bəhsliyini eləməyim belə şeylər. Millət xalq baxır, cəmaha baxır. İki dənə evladımdan mən didərgin düşüncəm. Yaşayış yerim, yox, hara çıxım ki, yol göstərim. Yol göstərin ki, bu bir dəfəlik, bu nəsə bir maddi durum göstərsin. Get günü gündən də pisləşir, qəbulları da buraxmırlar. Əmək və Əhaliyyə Sosial Müdafiəsi Nazirliyinə gedirəm, qapıda duran seyyidlər, qəbulları olanlar pis davranırlar. Kobud rəftar edirlər, vallahi ki, bunun axırı yoxdur. Bunun axırı yoxdur. Yaxşı qutarmayacaq bunun axırı. Seçki qalana gedir, bu deyir ki, millət hazırlaşır, hamı bir nəfər ki, məyəqə qalxmalar. Ki sözümüzü deyə bilmək, kimə deyək sözümüzü? Ölkəyə böyüksən. Devlət başçısısan, cənab prezident, sizə müraciət edirik. Və kimə mənim deməliyəm biz sözümü? Ailəm uşağını dağılıb, çıxıb gedib, evsiz dərdindən, eşit dərdindən.
Bu heç olmasa bu az təminatlı ailələrə də olsa nəzərə alın. Təmiz də intihar həddinə çatmışıq, Allah hamd olsun. Bezmişik, belə yaşayış mı olar? Nətə deyim, cibimdə 300 manatlıq resept var, nəyinə alın? Kimə deyim, kiməsə zəng eləyirəm, deyirəm ki, mənə qalmaq eləyər təhsil edəm. Mən rayonlanam, rayondan gəlmişəm, Şəkidənəm. Mən də Azərbaycan vətəndaşıyam da. Niyə bu ölkə vətəndaşlara belə təəccüb göstərir sözü?